Ölkəmizi tanıyaq devizi ilə keçirilən maarifləndirici tur aksiyanın 3-cü mərhələsi çərçivəsində Bakı İsmayıllı Qəbələ Şəki marşrutu ilə hərəkət edən Naxçıvan məktəbləri ekskursiyanın 3-cü günündə martın 19-da qədim Şəki diyarına gəldilər. Azərtaş xəbər verir ki, tur aksiya iştirakçılarının Şəki ilə ilk tanışlığı Kiş kəndinə yerləşən qədim Alban məbədini ziyarətlə başlanıb. Məbədin həyətindəki Yaloylu təpə mədəniyyətinə aid nümunələr, həyətindəki ilkin orta əsrlərə aid sərdabələr məktəblərin böyük marağına səbəb olub. Sonra məktəblər onlar üçün ayrılmış avtobusla şəhərin yuxarı hissəsinə, Yuxarıbaş Dövlət Tarix Memarlıq Qoruğunun ərazisinə gəldilər. Naxçıvan məktəblərinin Şəki xanlarının sarayının həyətində şəhər icra hakimiyyəti başçısının müavini Zərinə Cavadova səmiyyətlə qarşılayıb. Tur aksiyanın bütün iştirakçılarına son illərdə Şəkinin sosial-iqtisadi və mədəni həyatında əldə edilən uğurlardan bəhs edən kitabçalar hədiyyə olunub. Məktəblər sarayın həyətindəki Şəki şirniyyatları ilə bəzədilmiş çay süfrəsinə qonaq olublar. Sonra tur aksiyanın iştirakçıları qoruğun ərazisində yerləşən tarix memarlıq abidələrinə baş çəkib, Şəki sənətkarlarının əl işlərinə baxıblar. Xanım Nağayeva, Mustafa Dadaşov, Elmin Laçınov, Azərtac, Şəki.